bize her kafiyeni toyda galiz vermecinden, şairin cebi yoktur söz vermecinden, şairin ilhamı yoksa ona söz vermecinden. Kardeşim sen ay mı? Orkan'a üz vermecinden. Bu brezden diyecek maşının asarını ged getir. Mesum meyhananın en peşe şarını ged getir. Bu brezden diyecek maşının asarını ged getir. Mesum meyhananın en peşe şarını ged getir. Mesum meyhananın en peşe şarını ged getir. Dar xəstə desə mən də onun dərmanıyam. Şimdi meyxana deyən baxsan özüm heyranıyam. Meyxana ağləminin mən şiriyam aslanıyam. Şir üçün aslan üçün boz canavarını get getir. Şir üçün aslan üçün boz canavarını get getir. Bu bir əzdan deyəcək maşının açarını get getir. Bu bir əzdan deyəcək maşını. Elə ki gəldi təbim dəyişmədən çəkilmirəm. Mən harda görmüsən sözümü deyib sevilmirəm. Heyf ürəyim yanır ay Rəşad deyə bilmirəm. Mən üçün biləcəni kəndinin vüqarını gel getir. Mən üçün biləcək kəndinin vüqarını gel getir. Bu biraz zəm deyəcək maşının açarını gel getir. Mən üçün meyxananın ən böyük açarını gel getir. Dostların kazandığı etibar için bu kadar söz demişik illerle xiridar için. Ay Rəşad darıxmışıq aydın için vüqar için. Ay Rəşad darıxmışıq aydın için vüqar için. Görsün o Əzraili ölüm qatarını get getir. Görsün o Əzraili ölüm qatarını get getir. Bu birazdan diyecek maşının açarını get getir. Mən için meyxana ilə peşəkarını get getir. Mən bilən şeyləri Orxan mənə öyrətməcindən. Çox bələ döşbə döyüb, çox ördü görsətməcindən. Vüqarın yoxluğunu cəhd elə hiss etməcindən. Kitabından mənə bir repertuarını ged getir. Kitabından mənə bir repertuarını ged getir. Bu birazdan diyəcək maşının açarını ged getir. Bu birazdan diyəcək maşının açarını ged getir. Mən olmuşam o dövrdə, o zamanda. Yenə də yığmışam başıma əntiqə komanda. Birazdan söz qıtarıb qalıcaylar əlamanda. Birazdan söz qıtarıb qalıcaylar əlamanda. Ay İmran sən bunlara söz sılabarını get getir. Ay İmran sən bunlara söz sılabarını get getir. Bu birazdan deyəcək mən güzel sözlərimi qoşmuşam bədətənə. Bax ki nam meyxanada həm bugünə həm dünənə. Rəşad alqış olmasa inciyib deyərəm sənə. Meyxana üçün darıxan söz xiridarını gel getir. Meyxana üçün darıxan söz xiridarını gel getir. Bu birazdan diyecek maşının asarını gel getir. Bu birazdan diyecek maşının asarını gel getir. Orxanın hamı bilibdir düzgün əməllərin. Yada sal meyxananın əvvəllərin, əzəllərin. Mən sənin üçün gətirim qərdəşimin qəzəllərin. Sən gəlin üçün gətirim qərdəşimin qəzəllərin. Sən də get ərəblə farsın slavarını get gətir. Sən mənə ərəblə farsın slavarını get gətir. Yaxşı bir alqış edin mən də bunlarla savaşım. Ay Rəşad istəyirəm Orxana hərdən yanaşım. Ay Yeraz yüzlü yatırdın dalı gəlmir qaqaşım. Şairin ömrünə qış gəldi baharını get getir. Şairin ömrünə qış gəldi baharını get getir. Bu birazdan diyəcək maşının açarını get getir. Ey bala əli üçün əsas indi deyil keçmişidir. Keçmişi unutmamaq xasiyyətidir, vərdişidir. Kərim əmni hamı tanıyır çörə verən kişidir. Kərim əmni hamı tanıyır çörə verən kişidir. Lazım olsa deyəcək Rəşada pekarını get getir. Lazım olsa deyəcək Rəşada pekarını get getir. Bu gecə Ruslanı ver başqasını vermə mənə. Deməsən meyxana fəhtəşkasını vermə mənə. Polad ələmdarını quruşqasını sınıyı vermə mənə. General Poladım olub şəxsi makarını gel getir. General Poladım olub şəxsi makarını gel getir. Bu bir əzdən deyəcək maşının açarını gel getir. Bu bir əzdən deyəcək maşının açarını gel getir. Thank you.
biz gerek sözü diyey, acan yuvanmayay. Biz gerek sözü diyey, ahir acan yuvanmayay. Ne de Allah'tan özge heç neye arxalanmayay. Tekse bu Qarabağın azadlığıyla diyanmayay. Qalxey ordu, indi Zengezur diyarını gel getir. Qalxey ordu, indi Zengezur diyarını gel getir. Bilzi bilvedresi göster mene töküm bunları. Özüne hekim deyir saymıram hekim bunları. Reşad ürün isteyip bir uçtan söküm bunları. Sonra sen yıkmak için aksesuarını gel getir. Sonra sen yıkmak için aksesuarını gel getir. Bu birazdan diyeceği maşının asarını gel getir. Hey, bunlara kaçmak için çıkış kodum koymalıyam. Lazım olsa telefonumun da kodum koymalıyam. Bunların ben bu gece peçini odum koymalıyam. Görgüyle harda düşam halka çıkarını gel getir. Harda duruşam halamamın kaçı karnı gel getir. Harda duruşam diyeceğim maşının asarını gel getir. Masum meyhananın en peşe şarını gel getir. Reşadın başına dönüm, mən necə vardır ki duru. Reşadın başına dönüm, mən necə aydan da duru. Mikrofon qət təzədür, onda da yoxdur şunur. Təzəm otdur, ala mikrofon da yoxdur şunur. Qarabağdan sonra azad eləyək Zəngəzuru. Arxası izan sonra Təbrizin şuarını gel getir. Arxası izan sonra Təbrizin şuarını gel getir. Bu birazdan deyəcək maşının açarını gel getir. Bu birazdan deyəcək maşının açarını gel getir. Gözləmirəm, sağ vururam, sol vururam. Bunları kələm düzəldirəm, sonra pul vururam. Mən Ronaldoyam, ürəyim istəyəndə qol vururam. Bunlar tutmur, mənə alman var atarını get getir. Bunlar tutmur, mənə alman var atarını get getir. Elə meyxana dinən hər yerdə mövzu ol ginən. Düzünü danış ginən, həyatda doğru yol ginən. Atam ya ov ol ginen, sen ya da ofçu ol ginen. Atam ya ov ol ginen, sen ya da ofçu ol ginen. Yoksa kuyruk bulayım, ofçu şikarını get getir. Yoksa kuyruk bulayım, ofçu şikarını get getir. Bu birazdan diyeceğim maşının açarını get getir. Diyesen koptu bu kaporlu düzler ele ay kakaşım. Bu nedir ki vırmısın başıma jele ay kakaşım. Sen Ronaldo'san eğer ben de Pele ay kakaşım. Gaz yine lap Maradona mezarını gel getir. Gaz yine lap Maradona mezarını gel getir. Bu bir ezden diyeceği maşının hasarını gel getir. Sözü qiymətli dinən, heç mənə qiymət vermə. Cəhd elə dostlarıva, intizar əsrət vermə. Orxan hər dəfə kərim kişiyə əziyyət vermə. Ged özün tut o səxavətli damarını ged getir. Ged özün tut o səxavətli damarını ged getir. Bu birazdan deyəcək maşının açarını ged. Ey balanı, şairin meyxanada ləzzəti həm dadı çıxıb. Bal əlidən çıxan sözlərdir, qeyri adı çıxıb. Pele qozalıb, əndə ay Rəşad onun adı çıxıb. Pele laf olmayıb, Rəşad onun adı çıxıb. Sən Roberto Carlos'un dəhşət udarını ged getir. Sən Roberto Carlos'un dəhşət udarını ged getir. Bu birazdan deyəcək maşının açarını ged getir. Bu birazdan deyəcək maşının açarını ged getir. Mənə sən meyxananın ən peşəkarını ged getir. Açarını gel getir. Bu birazdan dinleyin maşının açarını gel getir. Mən son meyxananın ən peşəkarını gel getir. Sağ olun.